1960'cı illərdə Tarzan obrazını canlandıran Mike Henry vəfat edib. Bir qaz axşam aza istinadən xəbər verir ki, aktyorun xanımı onun 85 yaşında dünyasını dəyişdiyini bildirib. Aktyor fəaliyyətinə son qoyduqdan sonra Mike futbolçu kimi fəaliyyətə başlayıb. O, ABŞ-ın Milli Futbol Ligasında oynayarkən yaralanıb. Həmin qəzadan sonra onda bir çox xəstəliklər, eləcə də Parkinson əmələ gəlib. Henry'nin ölümünə səbəb Parkinson xəstəliyi səbəb olub. Mike tamaşaçılara Meşənin Kralı, Tarzan və Qızıl Vadi, Tarzan və Böyük Çay və Tarzan Meşənin Övladı filmindən tanınmışdır.